heykeller gəlir ki, bu heykeller de belki çoxumuzdan da qəribə gəlirlər. Məsələn, bu heykel çox bəziləri 2 il əvvəl tikilmişdi. Mən çoxdan deyir ki, bunun hardan tarixarlı olur. Əslində, təsnifat tarixarlı deyirlər. Məsələn, Heydər Parkında yerləşən Heydər Əliyev mərkəzi tarixi memorial kompleksləri təsnifatına aiddir. Erməni kilsəsindən bağlıdır. Mənim bu görüşümdür. Mən fikirləşirəm ki, onun bu kitabı salsız daha yaxşı olardı. Ən azı filmdə çəkdiniz. İstərsiniz bura Alev Göylərindən bağlı bura qonaqlar edilir. Və ola gəlsinə görsünlər ki, biz onların mədəniyyət abidələrini saxlayırıq. Dağıtmamışıq, qırmamışıq, xarab eləməmişik. Burada məncə heç bir qorxulu bir şey yox idi, salsanız daha yaxşı olardı. Burada Rus pravoslav kilsəsi var. Bu nümunə göstərmək olar ki, biz başqa dinli qurumlarla, abilərlə, yanaşı, qoruyur, saxlayır, hətta təmin edir.